Bura Tovuz rayonunun Qəribli İnzibati Ərazi Dairəsinin ərazisində fəaliyyət göstərən istirahət mərkəzlərindən biri Zəyəm Çay Ailəvi İstirahət Mərkəzidir. Bu istirahət mərkəzi həmçinin Tovuz rayonunun Qovlar-Gədəbəy yolu kənarında da yerləşir. İstirahət mərkəzində demək olar ki, sanitar-gigiyenik qaydalara riayət olunmur. Bu il ölkəmizdə COP29-un keçirilməsinə baxmayaraq, biz ekologiyanı qorumaq əvəzinə bəzi məssələr, bəzi özbaşına fəaliyyət göstərən kafelər istədiyi yerlərdən tualetlər salırlar. İstədiyi formada çayın sirkləndirilməsi, oksigenin sirkləndirilməsinə bağlı işlər görürlər. Gördüyünüz kimi hal-hazırdan tualet tamamilə çayın kənarında yerləşdirilib və o təbii ki, oradan axan kanalizasiya suları da birbaş çayın üzərinə axır. Bundan əlavə çayın ətrafında zibilxanalıq yaradılıb. Mərkəzin sahibi isə obyektdəki problemlərlə bağlı münasibət bildirmək istəmədi. İstirahət mərkəzinin sahibi isə burada fəaliyyət göstərdiyi ilə bağlı bir sənəd tələb elədik ki, yəni burada müqavilə hər hansı bir sənəd varmı? Heç bir sənəd təqdim eləmədi və bundan əlavə müsahibə verməkdən imtina edərək demək, bizi tərk edib kameranın qarşısından qaçdı. Onu da deyək ki, sahibkar sanitar-gigiyenik durumu bərbat vəziyyətdə olan obyektdə çəkiliş aparan jurnalistlərə mane olub, onlara təzyiq göstərib. Onun ağzını bərsdə kimi quran. Verəm, keçirmişəm. Onun ağzını bərsdə kimi quran. Həmin ərazinin Gədəbəy rayonunun Qızıl Torpaq ərazisi sərhədində yerləşən, adı belə olmayan daha bir istirahət mərkəzində oldu. Burada fəaliyyət göstərən sahibkar da müsahibə verməkdən imtina edərək istirahət mərkəzinin heç bir sənədinin olmadığını söyləyib. Biz televiziya olaraq bu kimi qanunsuz fəaliyyət göstərən istirahət mərkəzlərini aşkar edirik, aidiyyəti qurumlar isə illərdir bu cür qanunsuzluqları görməzdən gəlirlər. Hər zaman olduğu kimi bu dəfə də iki saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsindən şifahi olaraq bildirildi ki, problemlə bağlı məsələ araşdırılacaq. Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.